25 günlük həyat uğrunda mübarizədən sonra COVID-19 bizə yenildi. Qafqaz İnfo xəbər verir ki, bu sözləri koronaviruslu xəstələrin müalicəsində iştirak edən uzman doktor, anestezoloq və reanimatoloq Emil Qasımov sosial şəbəkədə yazıb. 37 yaşlı xəstəsi Rəhimin sağaldığını bildirən həkim xoşbəxt olduqlarını vurgulayıb xəstənin yoldaşı iki balaca balamız var dedi ağladı göydə allah yerdə siz dedi çox xoşbəxtik